Heydər Əliyev fondu Qarabağ xanandalarının diskini buraxdırdı. Bütün dünyaya yaydırdı. Bu iki məna verir. Birinci məna odur ki, Qarabağ bizimdir. İnanmışsınız, bu da bizim xanandalarımız. 18-ci əsrdən bəri bütün xananda baba həmin burada görürsünüz, hamısının heykəli qoyulub. Bununla sübut elədi ki, Muğam da bizimdir. Yəni, Qarabağ bizimdir, Muğam da bizimdir. Muğam mərkəzi ilk dəfə Azərbaycanda yaranıb analıqı olmayan məkandır. Bu da bizim muğamatımızda olan hörmətdir.